2000'dən çox yeraltı təkanlar Azərbaycanda baş verib indiyənə qədər də bu 3 ayın müddətində. Onların içərisində də hiss olunan, deməli, səhv eləmirəm ki, 1-2 dənə 3 bala kimi hiss olunub da bildiyiniz. Bunun hamısının məlumatı biz veririk. Azərbaycanda ümumiyyətlə götürəndə seismiklik fon səviyyəsindədir. Yəni, bu xırda təkanlardır mən dediyim, hansı ki, hiss olunanlar da 3 bal, 3 baldan biraz artıq olan o təkanlardır. Yəni ki, elə bir güclü aktivlik yoxdur ki, deyəsən ki, dağıdıcı katastrofik zəlzələ ehtimalı var. Bizim bölgələrdə gedən proseslər hamısı, dediyim kimi, seismik fon səviyyəsindədir.